Aysun İsmayılova deyir ki, şou biznesdə elə adam ola bilməz ki, mənə gözümün üstündə qaşım var desin. Heç kəs buna cəhd etməsin, hamı bilir ki, mən kimin qızıyam. Biri də bir balaca çaşsa, dərhal ona anamdan zəng gələcək. Ona görə də özümü şou biznesdə çox rahat hiss edirəm. Nə deyək, Allah bu rahatlığını pozmasın, ay Aysun. Son zamanlar bir-birinin ardınca mahnılar və kliplər buraxan, dayanmadan çalışıb yeniliklər edən gənc müğənni Aysun İsmayılova deyir ki, bu sahədə heç kim mənim yolumu kəsə bilməz. Səbəbini gəlin elə Aysunun öz dilindən eşidək. Nə qədər ki, anam var, dağ kimi də arxamda dayanır. Bəli, bəli, düz eşitdiniz. Onlarla rəqslərə xamin mübarizə aparır, mən yox. Onlarla canım anam, qurban olaram sənə. Onlarla mən mübarizə aparmıram. Bu özü bir dənə yığır ki, alo, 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 yanı ki, ağıllı ol. Alo, alo, yanı ki, ağıllı ol. Bütün günü bir-birinə söz atıb gündəmə gəlmək istəyən bəzi şou nümayəndələri Aysun heç də sizinlə eyni fikirdə deyil. Mən qalmaqallardan gündəmə gəlmək istəmirəm. Mən istəyirəm işlərlə, bacardığım yanı ki, mən bilirəm ki, mən bundan da yaxşı işlər bacara bilərəm. Aysun deyir və edir. Necə deyərlər, dili də var, dilçəyi də. Hətta İsmayılova eksklüziv işi haqqında ilk dəfə Show News verilişinə danışdı. Fevralın 14-ü, bax, eksklüziv açıqlama verim. Sevgililər gününə elə bir mahnı ilə, elə bir kliplə gəlirəm ki, onu bilirəm ki, hələ ki elə bir klip olmayıb. İpucu verin, isə. Hələ bir soruşursan, əlbəttə ver. Atel otağı, atel otağı. Aysundan sözü kəlbətinlə də olsa çıxarda bildi. Amma o birislər kimi əlimdə şərab yox, tamam başqa şeylərdir. Amma o birislər kimi əlimdə şərab yox, tamam başqa şeylərdir. Yazmıyın! Atel otağı dedinsə, indi hər kəsin ağlına açıq-saçıq səhnələr gəlir. Olmaya... Yox, yox, açıq-saçıq səhnələrimiz, belə deyim də, yəni qarşı cinslərin yoxdur, amma özümün var. Bəli, biraz xaricilər style. Aysun yeni işindən əminliklə danışırdı. O inanır ki, təqdim edəcəyi layihə tamaşaçılar tərəfindən seviləcək. Çox belə abartılı bir şeydir, amma inanıram ki, o klipdən və mahnıdan hər kəs danışacaq. Niyə? Çünki mahnı hələ ki demo variantı var, hansı ki sadəcə bəstəkar oxuyur. Dostlarım ona 24 saat qulaq asır. Və onun üçün bilirəm ki, o mahnı hələ çıxmamış hitdə, yəni deyə bilərəm. Buradan da möhürünü...